Qacar Azərbaycan dövlətinin tam nəzarəti altına keçmişdir. Biz yaxşı bilirik ki, bu imperatorluq yalnız 1925-ci ilə qədər varlığını sürdürmüşdür və İran İslam rejimi, Pəhləvi rejimi hakimiyyəti zəbt elədikdən sonra Azərbaycanın Güney Azərbaycanda imperatorluğuna və dövlətçiliyimizə son qoyulmuşdur. Və nəzərə çatdırım ki, xüsusilə Qacar hakimiyyəti dövründə Şimali Azərbaycan məhz Çarlıq rejimindən azad olaraq 1918-ci ilin 28 mayında Demokratik Respublika parlamentli bir respublika qurmuşdur. Məhz Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi altında, məhz Difai Hərəkatının qurucuları tərəfindən dəstəyi ilə məhz Müsavat Partiyası 1911-ci ildə qurulmuşdur və bu partiya 1918-ci ildə Milli Şura adlandıraraq Azərbaycanın dövlət müstəqilliyini, istiqlaliyyətini Tiflis şəhərində elan etmişdir. Və 15 sentyabrda Azərbaycan Xalq Cümhuriyyətinin ordusu və Osmanlının Qafqaz İslam ordusu birləşərək məhz Batum müqaviləsi əsasında Bakını, Lənkəranı, Qubanı erməni, Daşnak və Rus Bolşevik birləşmələrindən azad edərək Azərbaycan Xalq Cümhuriyyətinin paytaxtını Gəncədən Bakıya köçürmüşdür. Lakin bu cümhuriyyət 23 ay sürsə də ölkəmizin həm suverenliyini, həm ərazi bütövlüyünü təmin edəcək general qubernatorluqlar yaratmışdır. Və bilirsiniz ki, Qarabağ general qubernatorluğu Xosrov bəy Sultanov tərəfindən nəzarətə götürülmüşdür. Təəssüflər olsun ki, məhz Çarlıq rejimini ələ keçirən, hakimiyyəti zəbt eləyən, 17-ci il Bolşevik inqilabını həyata keçirən Lenin məhz 26 Bakı komissarlarla birləşərək 31 mart soyqırımını törədən Bolşeviklər məhz 11-ci Qızıl Ordunun dəstəyi ilə Azərbaycan Xalq Cümhuriyyətinin dövlət müstəqilliyinə 28 aprel 1920-ci ildə son qoymuşdur. Və fövqəladə şəkildə Azərbaycan Xalq Cümhuriyyətinin parlamenti iclas keçirmişdir və Azərbaycanın dövlət müstəqilliyinin, daha doğrusu qorunması naminə Azərbaycanın müsavat hakimiyyəti tamamilə kommunistlərə təslim edilmişdir. Bu, əslində böyük bir səhv idi, böyük bir qüsur idi. Əslində biz həmin dövrdə Güney Azərbaycanda qurulmuş Qacar dövləti ilə əgər hərbi müqavilə imzalasaydıq, Osmanlı dövləti ilə deyil, məhz Qacar dövləti ilə, Qacar Azərbaycan dövləti ilə müqavilə imzalasaydıq, bəlkə də Azərbaycan Xalq Cümhuriyyətinin dövlət müstəqilliyi əbədi olardı. Buna baxmayaraq, 70 il ərzində Azərbaycanın həm ziyalıların güllələnməsi, həm Azərbaycanın öz də baba yurdlarından, həm Qərbi Azərbaycandan 1947-53-cü ildə, 1988-ci illərdə deportasiyası baş vermişdir və 1989-cu ildə başlanan meydan hərəkatı nəticəsində məhz İran-Azərbaycan sərhədləri sökülmüşdür və həmin günü tariximizə Milli Həmrəlik günü kimi daxil olan bir hadisə baş vermişdir. Və həmin dövrdə Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəy də bu hadisəni simvolik olaraq 31 dekabrda həyata keçirmişdir. Çünki həmin dövrdə bütün xristian dünyasının Milad Bayramı günüydü. Və əlbəttə ki, Milad Bayramı günündə bütün iş yerləri, bütün xidmətlər işləmir və hamı bayram havasındaydı. Xristianların bayram havasından istifadə edərək Azərbaycan xalqı bütövlüyü uğrunda məhz o sərhədləri dağıtmışdır. Məhz Gürcüstan və Türkmənçay müqaviləsi ilə Azərbaycanın parçalanması məsələsi artıq mübarizə mövzusuna çevrilmişdir. Azərbaycan xalqı 1991-ci ilin dekabr ayının 28-də Xankəndini, 92-ci ilin fevral ayının 25-dən 26-dan keçən gecə məhz Rusiyanın 366-cı alayın dəstəyini alaraq ermənilər Azərbaycanın Xocalı və Xankəndi şəhərində vəhşiliklə torpaqlarımızı işğal eləmişdir. 1992-ci ilin mayın 15-də Azərbaycanda baş vermiş dövlət çevrilişindən sonra Azərbaycan xalqı müəyyən dərəcədə uzun müddət hakimiyyətsiz və hərbi cuntaların hakimiyyəti altına keçmişdir və Rusiyanın hərbi kəşfiyyatının tamamilə nəzarəti altına keçmişdir. 1992-ci ilin iyun ayının 7-də Xalq Cəbhəsi Partiyasının təkidi ilə Azərbaycanda keçirilən demokratik seçki ilə Əbülfəz Elçibəy ilk dəfə olaraq prezident seçilmişdir. Məhz Əbülfəz Elçibəyin prezident seçilməsi ilə Azərbaycanda həm dövlət müstəqilliyimizin möhkəmlənməsi, həm dövlət quruculuğu məsələləri, həm də Azərbaycanın xarici siyasət kursu, Azərbaycanın
demokratik inkişafı sürətlənmişdir. Azərbaycan xalqı 92-ci ilin iyun ayının 17-sində qanunvericilik hakimiyyəti qarşısında Azərbaycan xalqı ilk dəfə olaraq seçdiyi, demokratik yolla seçdiyi prezidentinin and içməsinin şahidi olmuşdur. İlk dəfə olaraq Azərbaycanın Xalq Cumhuriyyətinin dövlət himni məhz prezident seçilməsi ilə bir yerdə olaraq dövlət himni səsləndirilmişdir. Hələ üstəlik iyun ayın 15-də ilk dəfə olaraq Ali Başkomandan Əbülfəz Elçibəy Ağdərə şəhərini düşmən tapdağından azad eləmişdir. Və o cümlədən artıq Azərbaycan Silahlı Qüvvələri tamamilə nizami orduya keçmişdir və bu nizami ordu ilə Azərbaycan həm Laçını, həm Xocalını, həm Xankəndinin işğaldan azad edilməsi istiqamətində böyük bir hərbi əməliyyat planları hazırlayırdı. Lakin Azərbaycanın hökuməti, o dövrdə olan hərbi junta Amon bu prosesin qarşısını almışdır. Böyük bir təxribat həyata keçirərək Gəncədə 93-cü ilin mart ayında təxribat törətmişdir. Lakin bilirsiniz ki, Kəlbəcərin işğalından bir ay sonra Azərbaycanda 366-cı Rus polku Azərbaycan ərazisini tərk etmişdir. Artıq rəsmi olaraq Azərbaycan bugünə qədər öz ərazilərində, suveren ərazilərində heç bir xarici qoşunları yoxdur. O cümlədən bilirsiniz ki, 93-cü ilin iyun ayının 4-də baş verən dövlət çevrilişi ilə Azərbaycan xalqı öz seçdiyi prezidentinin əslində devrilməsinin şahidi olmuşdur. Lakin Azərbaycanda baş qaldıran vətəndaş müharibəsi, qardaş qırğını qarşısına almışdır.